Reala baxırsınız, biz hazırda Bakı Ağır Cinayətlər Məhkəməsinin qarşısındayıq. Bura gəlişimiz səbəbsiz deyil. Çünki bugün Ermənistan vətəndaşlarından ibarət terrorçu silahlı birləşmələrinin daha bir qrupunun, yəni 13 üzvünün cinayət işi üzrə məhkəmə prosesi davam etdirilir. Bakı Ağır Cinayətlər Məhkəməsində hakim Azad Məcidovun sədriliyi ilə keçiriləcək prosesdə ittiham aktının elan ediləcəyi və təqsirləndirilən şəxslərin ifadə veriləcəyi gözlənilir. Məhkəmə prosesi haqqında isə ətraflı məlumatı Realın efirində gedəcək növbəti buraxılışlarda izləyə bilərsiniz.